2023-cü il başa çatsa da, ölkədə qış turizmi hələ yeni başlayır. Təbii ki, qış turizmində əyləncə deyəndə ilk ağla gələn Xizəylə sürüşməkdir. Lakin ölkə ərazisində qış turizminin inkişaf etdiyi bütün yerlərdə, otellərdə demək olar ki, Xizəy sürmə, kanatla gəzinti, eləcə də çoxlu sayda atraksiyonlar, əyləncə növləri mövcudur. Bəs bu atraksiyonlardan istifadə zamanı təhlükəsizliyi necə təmin olunur? Bizim bulunduğumuz ərazidə biz hal-hazır 12 kanat yolumuz, 5 eskalator tipli karpet, 2 bugel liftimiz var. Bizim hər bir kanat yolunda yuxarıda, aşağıda operatorlar var ki, onlar qonaqların təhlükəsiz şəkildə minib, təhlükəsiz şəkildə düşmələrini nəzarət edirlər. Yəni, bu barədə onlara yol boyu mikrofonlar vasitəsilə məlumat verilir. Həmçinin sürüşmə zolaqlarımızda bizim xilasəcilərimiz var ki, yəni onlar xizə ilə hər 5 dəqiqədən bir bütün yol boyu aşağı yəni sürüşmə ilə bütün yolda olan qonaqların təhlükəsizliyinə yıxılan və yaxud sürüşə bilməyənlərin kömək edirlər. Qış turizminin mövcud olduğu bu ərazilər təkcə istirahət üçün nəzərdə tutulmur. Belə ki, yaxın gələcəkdə artıq qış idman növlərinin yarışlarının da keçirilməsi üçün istifadə olunacaq bir məkana çevriləcək. Həmin gördüyümüz ərazilər isə qış idman növlərinin keçirilməsi üçün artıq hazır vəziyyətə gətirilib. Biz artıq 2024-cü ildən etibarən 1800 metr uzunluğunda olan yeni yamacı istifadəyə verəcək. Beynəlxalq yarışlardan danışdıqda bu Dünya Kuboku və Dünya Çempionatları səviyyəsində olan xizəy üzrə cürbəcür disiplinlərdir. Qonaqlara hər il fərqli və yeni xidmətlər bəxş edən qış turizmində hazırki vəziyyətə gəldikdə isə... Ölkəmizdə hal-hazırda 3 əsas qış turizm mərkəzi mövcuddur. Qusarda, Qəbələdə və Naxçıvanda. Hər 3 qış turizm mərkəzində hər il yeniliklər baş verir və xarici ziyarətçilərin sayı ilbəil artır. Ancaq qış turizm potensialı yalnız bu 3 mərkəzlə məhdudlaşmır. Yəni, ölkəmizin digər bölgələrində də qış turizm imkanları var. Yalnız xizək sürmək istəyənlər üçün deyil, o cümlədən qış turizmində təbiətə getmək, hiking, ekoturizm kimi turizm növlərindən də istifadə etmək istəyən daxili turistlərimiz çoxdur. Deyirik ki, Qarabağda da qış turizmi ilə bağlı mövcud potensiallar bu istiqamətdə hansı adımlar atılır? Xüsusilə burada Kəlbəcəri və Laçını qeyd edə bilərik. Kəlbəcərin yerləşdiyi ərazi, relyef, dağlıq iqlimi, hava şəraiti, yağıntıların miqdarı, və yerdə qalma müddəti beynəlxalq ekspertlər tərəfindən qiymətləndirilib və Kəlbəcərdə böyük qış və xizək mərkəzinin yaradılma potensialı və imkanları qeydə alınıb. Ümumilikdə 2002-ci illə müqayisədə 2023-cü ildə Azərbaycana gələn xarici ziyarətçilərin sayında 30% artım müşahidə olunub. Qeyri-neft sektorunda da ÜDM-də payı artıb turizm sektorunun, belə ki, yekunlarına görə təxminən 3% olub ki, bu da ötən ilki rəqəmlərlə yenə də müqayisə edəndə artıqdır. Həmçinin də əlbəttə ki, ölkəyə gələn ölkədə xərcləmənin, turistlərin xərcləmə həcmi də artıb. Ölkədə aparılan ardıcıl və planlı siyasət nəticəsində hər il xarici turistlərin sayı artmaqda və turizm sənayesi müxtəlif istiqamətlər üzrə inkişaf etməkdədir. Son 20 il ərzində isə turizm sənayesinin ÜDM-dəki payı 14,4 dəfə artıb. Aysel Abbasova, Elmin Rəhimli, Həftə.